5 nömrəli Axırıncı astanovkası. Buradan da 61 nömrəli avtobusun Axırıncı astanovkası. 9 mərtəbənin 6. 64 kvadrat kupçalı. 3 otaqlı. Qarşısında belə bir mağaza yığılıb. Polkalar yığılıb. Düz içəridə bir şifoner var. Buradan pəncərə çölə açılır. Yəni qadın bijuteriya, alt paltarı və yaxud nəsə belə satılmaq üçün nəzərdə tutulub. Deməli buranın qapısının çöl qapıya və salonun girişinə heç bir təhvi yoxdur. 3 pilləkan düşürük aşağı. Kamera sistemi çəkilib. Kamera qalacaqdır. Mebel bura uyğun yığıldığına görə mebellər qalacaq. Yəni gördüyünüz mebel qalacaq. Burada vaxtilə dərzi işləyib. Yəni bura ayrı dərzi arenda verdim bu otaq. Hal-hazırda dərzi yoxdur. Burada kanalizasiya sistemidir. Bütün hamısı dəyişdirilib, yenilənib. Burada sanitar qovuşağıdır. İşlək vəziyyətlərdir hal-hazırda. Burada mətbəxtdir. Burada da 3-cü otaqda, yenə qeyd edirəm, mebellər qalacaq. Hər otaqda kamera sistemi var, kamera sistemi qalacaq, götürülməyəcək. Burada acifandan yığılıb, içində kassa qoyulurdu işləyən vaxtı, yəni onu sonradan götürmək də olar. Bir otaq, ikinci, sonda 3. Və çöldə bura. Ətrafın 9 mərtəbələrdir. Müəllimlər binası adlanır bura. Parkın 2 dənə dayanacağın, avtobus dayanacağının kəsişməsidir. Nömrəli Axırıncı astanovkası. Buradan da 61 nömrəli avtobusun Axırıncı astanovkası. 9 mərtəbənin 6. 64 kvadrat kupçalı. 3 otaqlı. Qarşısında belə bir mağaza yığılıb. Polkalar yığılıb. Düz içəridə böyük bir şifoner var. Buradan pəncərə çölə açılır. Yəni, qadın bijuteriya, alt paltarı və yaxud nəsə belə satılmaq üçün nəzərdə tutulub. Deməli, buranın qapısının çöl qapıya və salonun girişinə heç bir təhvi yoxdur. 3 pilləkan düşürük aşağı. Kamera sistemi çəkilib, kamera qalacaqdır. Mebel bura uyğun yığıldığına görə mebellər qalacaq. Yəni gördüyünüz mebel qalacaq. Burada vaxtilə dərzi işləyib. Yəni
Bura ayrı dərzi arenda verilib bu otaq. Hal-hazırda dərzi yoxdur. Burada kanalizasiya sistemidir. Bütün hamısı dəyişdirilib, yenilənib. Burada sanuzel qovuşağıdır. İşlək vəziyyətləri hal-hazırda. Burada mətbəxtdir. Burada da üçüncü otaqdır. İndi qeyd edirəm, mebellər qalacaq. Hər otaqda kamera sistemi var. Kamera sistemi qalacaq, götürülməyəcək. Burada acifandan yığılıb, içində kassa qoyulurdu işləyən vaxtı. Yəni onu sonradan götürmək də olar. Bir otaq, bu ikinci və sonda üç. Və çöldə bura. Nömrəli axırıncı astronotikası. Buradan da 61 nömrəli avtobusun axırıncı astronotikası. 9 mərtəbənin 6. 64 kvadrat kubcalı 3 otaqlı. Qarşısında belə bir mağaza yığılıb. Polkalar yığılıb. Düzdə içəridə böyük bir şifoner var. Buradan pəncərə çölə açılır. Yəni, qadın buzuteriya alt paltarı və yaxud nəsə belə satılmaq üçün nəzərdə tutulub. Deməli, buranın qapısının çöl qapıya və salonun girişinə heç bir dəxli yoxdur. Üç bləkan düşürük aşağı. Kamera sistemi çəkilib, kamera qalacaqdır. Mebel bura uyğun yığıldığına görə mebellər qalacaq. Yəni, gördüyünüz mebel qalacaq. Burada vaxt ilə dərzi işləyib. Yəni, bura ayrı dərzi arenda verdik bu otaq. Hal-hazırda dərzi yoxdur. Burada kanalizasiya sistemidir. Bütün hamısı dəyişdirilib, yenilənib. Burada sanuzel qovuşağıdır. İşlək vəziyyətləri hal-hazırda. Burada mətbəxtdir. Burada da üçüncü otaqdır. İndi qeyd edirəm, mebellər qalacaq. Hər otaqda kamera sistemi var. Kamera sistemi qalacaq, götürülməyəcək. Burada acifandan yığılıb. İçində kassa qoyulurdu işləyən vaxtı. Yəni onu sonradan götürmək də olar. Bir otaq, bu ikinci. Və sonda üç. Və çöldə bura.
ətraf